Salam, İqtisadiyyat Xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayaq, daha sonra isə ətraflı. Azərbaycanla Türkiyə arasında İqtisadi Əməkdaşlıq üzrə Hökumətlərarası Komissiyanın iclasının vaxtı açıqlanıb. İclas fevralın 23-sində Ankarada keçiriləcək. Xatırladaq ki, komissiyanın həmsədrləri Türkiyənin vitse-prezidenti Cevdət Yılmaz və Azərbaycanın başnaziri Əli Əsədovdur. Qazla işləyən məişət mətbəx cihazlarına dair dövlət standartı qəbul edib. Anti-insar və istehlak bazarına nəzarət dövlət xidmətinin tabirliyində olan Azərbaycan Standartlaşma İnstitutu tərəfindən qəbul edilən standart, yanar qazlardan istifadə edən məcburi konveksiya sobaları və ya qrilləri olan qaz bişirmə cihazlarının enerji səmərəliyinə dair həm tələbləri, həm də sınaq üsullarını müəyyən edir. Dünya Bankı Cənubi Qafqaz ölkələrində ÜDM artımı ilə bağlı proqnozlar açıqlayıb. Bank Cənubi Qafqaz ölkələrində real ümumdaxili məhsul artımının 2024-cü ildə 3,14% olacağını proqnozlaşdırıb. Zəngəzur dəhlizinin Azərbaycan hissəsinin inşası 2025-ci ilə qədər tamamlana bilər. Bu barədə TRT World-də dərc olunan məqalədə bildirilib. Qeyd edilib ki, Zəngəzur dəhlizinin Azərbaycan hissəsində dəmir və avtomobil yollarının inşası sürətlə davam etsə də, Ermənistan layihənin həyata keçirilməsi üçün heç bir addım atmır. Bununla bağlı Ermənistanla razılaşma olmadığından Azərbaycan alternativ yollar üzərində işləyir. Azərbaycan Belarus turistlərinin ən çox səfər etdiyi ölkələrdən olub. Belarus İdman Nazirliyinin Turizm Departamentindən verilən məlumata görə 2023-cü ildə Azərbaycan belaruslar üçün cəlbedici olaraq qalıb. Antiterror tədbirləri zamanı şəhid olanların ailələrinə ödənişlər təqdim edilib. Ödənişlərin verilməsi həyata keçirildikcə məlumatlar Zəfər alt sisteminə salınır. Bu barədə Dövlət Sosial Müdafiə Fondunun 2023-cü ildə görülən işlərə dair keçirdiyi mətbuat konfransında bildirilib, pensiyaların artımı ilə bağlı da məlumat verilib. 2023-cü ildə əmək pensiyaların indeksləşdirmə metodologiyası dəyişdirildi. Əvvəlki illərdə əgər əmək pensiyaları indeksləşdirilərkən onun yalnız sığorta hissəsi indeksləşdirilirdisə, artıq cari ildə 2023-cü ildən həm pensiyanın sığorta hissəsi, həm qulluq əlavəsi birlikdə olmaqla pensiyanın ümumi məbləği indeksləşdirildi və bu çərçivədə də qulluq əlavəsi alan əmək pensiyalarımızın da pensiyasında ciddi şəkildə artımlar oldu. Mikro sahibkarlıq subyektlərinə Azərbaycanın işğaldan azad olunmuş ərazilərində əməkdaşlıq təklif edilir. Bu barədə İqtisadiyyat Nazirliyi məlumat yayıb. Bildirilir ki, antiterror əməliyyatı nəticəsində işğaldan azad olunmuş ərazilərdə yaşayan sakinlərin burada təmsil olunan dövlət qurumları, podratçıq təşkilatlar və onların işçi heyətinin bir sıra xidmətlərlə təmin olunmasına zərurət yaranıb. Bununla əlaqədar həmin ərazilərdə ticarət, ictimai əyyaşə, məişət xidməti və digər istiqamətlərdə bəzi müəssisə və obyektlərin fəaliyyətinin fast food, dönərevi, çayevi, bərbərxana və gözəllik salonu, dərzi və başmaqçılıq, çilingər, santexnika və elektrik xidmətləri, məişət və elektrik cihazlarının təmiri məntəqələrinin bərpası planlaşdırılır. Bu məqsədlə 10 nəfərədək işçi və 200 min manatədək illik dövriyyəsi olan mikro sahibkarlıq subyektlərinə əməkdaşlıq təklif edilir. İqtisadiyyat xəbərləri davam edir. Son 10 gündə neftin dünya bazarı qiymətində 6% azalma qeydə alınıb. Belə ki, ötən ayın 28-də 81 dollara təklif edilən Brent markalı neftin bir barelinin qiyməti 77 dollara dək azalıb. Əgər 2022-ci ildə Brent markalı neftin bir barelinin orta qiyməti 100 dollar 93 sent idisə, ötən il bu rəqəm 82 dollar civarında idi. Görünən odur ki, xam neftin qiyməti tarazlıqda dəyişiklik müşahidə edilir. Dünya birjalarında neft qiymətləri yenidən dəyişir. Bugün Brent markalı neftin bir barelinin qiyməti 78 dollar 91 sentə. Light markalı neftin bir barelinin qiyməti isə 72 dollar 32 sentə ticarəti olunub. Neft qiymətlərinin ucuzlaşması inkişaf etmiş ölkələrin iqtisadiyyatlarının zəifləməsi fonunda baş verir. Bura dünyada baş verən geostrateji hadisələr bilavasitə təsir edir. Qiymət azaltmaqla Səudiyyə Ərəbistanı bazardakı çəkisini göstərmək istəyir. Neft ucuzlaşdırmaqla Səudiyyə nəinki OPEC üzv olmayan, hətta bu kartelin üzvü ilə də rəqabət aparmaq niyyətini ortaya qoyur. Qlobal ucuzlaşmaya səbəb olan əsas amil isə tələbatın aşağı düşməsidir. Azerlight markalı Azərbaycan nefti isə 82 dollar 96 sentə təklif olunub. Ekspertlərin fikrincə, qiymət tarazlığındakı dəyişiklik yeni təqvim ilinin başlanması ilə əlaqəlidir. Qiymətlərdəki volatillik fevral ayına dək davam edəcək. İlk korrektələr ancaq fevralın sonu, martın əvvəlində
demək ediləcək. Çünki məhz o zaman qışın isitmə mövsümünün necə başa çatması ölkələrin makro iqtisadi göstəricilərinin illik o cümlədən şirkətlərin yekunlaşması və qarşıda olan dövr üçün ilk gözləntilər ortaya gələcək. Hazırki dövrdə Azərbaycan neftinin qiymətlərinin 80 dollardan artıq olması ölkənin fiskal gəlirlərinin formalaşmasına çətinlik yaratmayacaq. Çünki Azərbaycanın dövlət büdcəsində neftdən daxil olmalar 60 dollardan hesablanır. Əli Rzaev, Rüya Bənənyarlı, İqtisadiyyat Xəbərləri. Ötən il Azərbaycanın suğurta bazarında yığımlar tarixi maksimumu yeniləyib. Ümumiyyətlə, son 3 ilin ümumi nəticələri də ölkədə sektorun maliyyə bazarının inkişafında aktiv rol oynadığını göstərir. 2023-cü ildə Azərbaycanın suğurta bazarında yığımlar ümumdaxili məhsuldakı payını 1%-ə çatdırıb. Tarixi maksimumu yeniləyən rekord göstərici həyatın yaşam, kasko, könüllü tip, könüllü əmlak, daşınmaz əmlakın icbari, istehsalat risklərindən icbari və avtoicbari sığorta növlərinin hesabına qeyd alınıb. Yanvar-noyabr aylarında bazarda 2022-ci ilə müvafiq dövrü ilə müqayisədə 26,6% böyümə baş verib. Ödənişlər 497 milyon manat təşkil edib ki, bu da illik müqayisədə 24,1% çoxdur. Hazırda əsas hədəf artımın davamlılığının təmin edilməsidir. Son 3 ilin ümumi nəticələri göstərir ki, ölkədə sığorta sektoru maliyyə bazarının inkişafında aktiv rol oynayıb. 2021-ci ildə 16% artım, 2022-ci ildə 18% və 2023-cü ildə 28%-dən yüksək artım qeydə alındı və onu da böyük qürur hissi ilə qeyd etmək istəyərdim ki, ilk dəfə olaraq sığorta sektorun yığımları 1 milyard manatı keçdi. 2024-cü ilin hədəfləri də kifayət qədər idealdır. Bu il sığorta bazarının ən azı 15-18% böyüməsi proqnozlaşdırılır. Rövşən Əliyev, Zaur Dadaşov, Əntiqə Fərəcova, İqtisadiyyat Xəbərləri. Avrozonada işsizlik tarixi minimuma enib. Avropa Statistika Ofisi Avrostatın məlumatına görə noyabrda işsizlərin sayı 0,1 bəndə azalaraq 6,4% enib. Bu da vahid valyuta məkanında eyni göstəricilər üzrə statistikanın başlandığı 1998-ci ilin aprel ayından indiyədək ən aşağı rəqəmdir. Avropa Mərkəzi Bankı bu rəqəmləri əmək bazarının dayanıqlığı ilə izah edir. Statistika birjalara da müsbət təsir göstərib. Bu səhər Avropanın bütün birjalarında indekslərində artım qeydə alınıb. Davam edək. İran və Rusiya bankları maliyyə mesajlaşma sistemi olan SWIFT-dən imtina edirlər. Bu barədə İran Mərkəzi Bankının beynəlxalq məsələlər üzrə müavini Möhsün Kərimi açıqlama verib. Kərimi qeyd edib ki, artıq banklar birbaşa əməliyyatlar həyata keçirə bilərlər. Biz ölkələrin mesaj ötürmə sistemlərini bir-biri ilə birləşdirmişik. Bu o deməkdir ki, bankların bir-biri ilə əlaqə saxlaması üçün artıq İsveçrəyə ehtiyacları yoxdur deyə Kərimi qeyd edib. O, hər iki ölkənin ixracatçılarının öz milli valyutaları ilə əməliyyatlar həyata keçirə biləcəklərini də vurğulayıb. ...2023-cü ildə ölkələrin borclanması artıb. Beynəlxalq Valyuta Fondunun məlumatına görə 2022-ci ilə nisbətən ümumi rəqəm 5,4% artaraq 97 trilyon dollara çatıb. Siyahıya dünyada ən çox dövlət borcu ilə ABŞ başçılıq edir. Keçən illə müqayisədə Birləşmiş Ştatların dövlət borcu 10% artaraq 33 trilyon dollara çatıb. Çin 17,2 trilyon dollara çatan dövlət borcuna ikinci yerdə qərarlaşıb. İnfrastruktur və sosial-iqtisadi proqramlara küllü miqdarda vəsait xərcləyən Çin son illərdə iqtisadiyyatı stimullaşdırmaq üçün Mərkəzi Bankın faiz dərəcələrini aşağı səviyyədə saxlaması səbəbindən borclanma həcmini artırıb. 11 trilyon dollarlıq dövlət borcu Yaponiyada ÜDM-in 255% qədərindədir. Nisbətən yüksək olmasının əsas səbəbi ölkə əhalisinin qocalması, sosial dəstək xərclərinin artması və vergi ödəyicilərinin sayının azalmasıdır.
Çinlə bağlı daha bir maraqlı xəbər Çində süni günəş kimi tanınan nüvə sintezi reaktorunun inkişaf etdirmək məqsədi ilə şirkət yaradılır. Ölkənin Milli Nüvə Korporasiyasının məlumatına görə dövlət tərəfindən dəstəklənən şirkətin yaradılmasında əsas məqsəd bu istiqamətdə ölkədəki bütün qaynaqları bir araya gətirməkdir. Reaktor sayəsində günəşin enerji istehsal prosesi təqlid edilərək daha təmiz və təhlükəsiz enerji qaynağı təmin olunacaq. Nüvə sintezi gələcəkdə enerji üçün yeganə istiqamət sayılır və bu sahədə hazırda Avropa, ABŞ-də inkişaf etdirilməkdədir. Qeyd edək ki, 2 il öncə Çinin Hefei şəhərində yerləşən və süni günəş kimi tanınan nüvə sintezi reaktoru 70 milyon dərəcə istilikdə 17 dəqiqədən çox işləyərək dünya rekordunu qırıb. Və sonda 051-511-1956. Bəli, bu bizim qaynar xəttimizdir. Zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız da 24 saat aktivdir. Bugünlük bu qədər. İqtisadiyyat xəbərlərini Namiq Əliyev təqdim etdi. Sağ olun, salamat qalın.